Təhsil var kız. Bir nəfər mənə, indi onu məhkəməyə verəcəm. Ha, artıq hazırlamışam, vəkilim bu işdən məşğuldur. Onun başına inanın bir oyun gətirəcəm. Yani sen fikir formalaştırırsan, sen belirlerini mütlaka ifşa etmek lazım. Bəli. Digərlərinə də. Cəzalandırmaq lazımdır ki, digərlərinə. Demek verilişdə mən bir oğlan gəlib evlənməyə. Mən oğlana demişəm ki, oğlan da gözləri belədir. Oğlana demişəm ki, ay sən Tatar, o vaxtı Tatar. Hə, Monqol döyüşçüləri. Tatar, o imperiya olub, Çingiz Xan. Onun döyüşçüləri, bilirsiniz necə döyüşçülər olub? Onlar tarixdə ad qoyublar o döyüşçülər. Mən şəxsən mənə desəydi ki, Tatar o vaxtı Rusiyanın əsasını kim qoyub? Rus şarı, İvan Qulu, onlar hamısı Tatarlardılar. Monqol, Tatar, Ruslan ve Ludmila filmində hamınız baxmışsınız. Necə? Onlar döyüşkən, qəhrəman. Mən bəyəm kimi oxşatmışam ki, sən tarixi bilmirsən. Sən ondan sonra bilmirsən ki, o insanlar kim olub. O insanlar haqqında qalaq-qalaq kitablar yazılıb, onların döyüşkən ruhu haqqında qalaq-qalaq kitablar yazılıb. Mən ona nə demişəm ki? Sən şuursuz, tərbiyəsiz, sən bilmirsən, savadın yox, cahil, sən götürürsən, mən müzakirə edirsən ki, Elgiz oğlanına. Güya ki, mən oğlanı burada yerdən yerə vurmuşam, mən bunu aşağılamışam, ağzımdan çıxıb. Nə demişəm oğlana? O verişdə mən də buradaydım. Dedin ki, Monqol tatarlarını oxşursan, o insanlar ki, sənə irad bildirirlər. O insanlar özünə irad bildirmək lazımdır ki, ən azından kitab oxuyun. Başa düşün ki, Monqol tatarlar əslində kimdir? Sənin hansısa bir anormal, savadsız, üzr istəyirəm ifadəmə görə, biri Monqol sözünü nəsə mənasında deyib. Çünki Monqolların... Yox, Monqollarda boyun tədarükü də güclüdür. Baxın, Kırım türkləri Tatarların dilinə baxsanız, Qaqauzlar da onlardır, qardaş türkə bu və Azərbaycan türkləri. Bunların dili eynidir, Moğuzlardır. Və əslindən Monqol deyilə, Moğol türkləri, onlar Hindistanda, Moğol türkləri, onlar bizim öz müsküdür. Bəs bizik onlar, hamımız. Kökən olaraq bizim hamımızın kökümüzü eyni yerdən gəlir. Onların hətta yeməkləri, mentalitet, istənilən dəyərləri eynidir. Danışıqlarında da haradasın. Tərbiyəsiz. Məsələ onlar ki, baxın.